إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلله فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد. Əziz və dəyərli qardaşlar, ilk öncə özümə və sizlərə Allahdan qorxmağı tövsiyə edirəm. Ey Allahın qulları, Allahdan qorxun. Bu əzəmətli bir kəlimədir. Allah qorxusu ancaq xeyir gətirər. Kim Allahdan haqqı ilə qorxarsa, Allah subhanahu və təala ona bilmədiklərini öyrədər. Allah subhanahu və təala ona hər bir çətinlikdən bir çıxış yolu göstərər. İşlərini asanlaşdırar. Allah qorxusu insanın cənnətə girməyinə səbəbdir və s. Allah qorxanlar üçün, təqva əhli üçün çoxlu böyük nimətlər var. Əmin amansılıq var, hidayət yolu var həm bu dünyada, həm axirətdə. Demək, Allahdan qorxmaq lazımdır. Həmçə Allah qorxusundan bir odur ki, insanlar gərək bir-birinə zülm eləməsinlər. Allah subhanahu və teala zülm etməyi bütün qullarına haram edib. Çünki, necə ki, qudsi hədisə gəlir, Allah subhanahu və teala deyir ki, ey qullarım, mən öz nəfsimə zülmü haram etdim və sizdən aranızda da zülmü haram edirəm. Peyğəmbər sallallahu aleyhi və səlləm, Muaz ibn-i Cəbəli Şama dəvətə göndərən və ya Yəmənə də göndərib Şamada. Yəmənə dəvətə göndərəndə əhli kitabın yanına göndərir və ona buyurur ki, ilk dəvət etdiyin şey tövhid kəlməsi olsun. Tək Allahlıq olsun, sən əhli kitabdan bir qövmə doğru gedirsən. İlk çağırdığın şey Allah'ı təkləşdirməklər olsun, tövhid olsun. Əgər bunu səndən qəbul etsələr, onlara deyək ki, Allah Teala günlər ərzə sizlər üçün 5 vaxt namazı fərz edib və bunu da qəbul etsələr, onlara deyək ki, Allah Teala varlardan alıb kasıblara verəcəyini zəkat isə fərz edib və onların mallarını ən yaxşını götürməkdən qorx, çəkin. Allah Rəsul deyək ki, məzlumun duasından qorx. Çünki onun duası ilə Allah arasında heç bir pərdə yoxdur. Bax, bunu Peyğəmbər sallallahu aleyhi və səlləm kimlər haqqında deyib? Əhli kitaba göndərəndə. Yəni, kafir də olsa, məzlum da olsa Allah təala duasını qəbul edəcək. Ona görə zülm etməkdən çəkinmək lazımdır. Başqa bir rivayət İmam Əhməddə gəlir ki, facir olsa da belə duasından qorx. Çünki onun facirliyi onun özünədir. Ola bilər facir olsun, fasiq olsun, hətta kafir olsun. Lakin zülm etdinsə, əlini qaldırıb dua etsə, onun duası ilə Rəbb arasında heç bir pərdə yoxdur. Və məzlumun duası da bulutlara qədər qaldırırlar, necə hədisə gəlir. Sonra 7 qat səma onun üzərinə açılar. Və Allah subhanahu taala deyər ki, zətman da olsun ki, sənə, sonda sənə kömək eləyəcəm. Yəni, məzlumun duası geri çevrilmir, əgər məzlumdursa. Və Allah subhanahu və teala zülmü dediyim kimi haram edib və zalimların da heç bir yardımcısı olmaz. Bu dünyada rüsvayçılıqdır. Ahirətdə də cəhənnəm əzabı. Allah təala öz kitabına buyurur ki, وَالظَّالِمُونَ لَيْسَ لَهُمْ مِنْ وَلِيُّ وَلَا نَصِيرٍ. Zalim olan kəslərin heç bir yardımcısı, dostu, köməkçisi olmaz. Başqa bir ayda Allah təala buyurur ki, يَوْمَ لَا يَنْفَعُ الظَّالِمِينَ مَعْذِرَتُهُمْ وَلَهُمُ اللَّعْنَةُ وَلَهُمْ سُعُ الدَّرِ. O gün zalimlərin heç bir üzrxahlığı qəbul olunmayacaq. Onlara Allahın lənəti vardır, onlar üçün pis bir diyar vardır. Dilmən zülm etməkdən hər bir Allahdan qorxan kəs çəkinməlidir. Bu dünyada rüsvayçılıq, qiyamət günü Allahın əzabı var və Allah Teala bilirsiniz, zalimlə məzlumun arasında müdaxilə eləməyəcək. Allah Teala özü ilə qulu arasında olanları bağışlayır. Lakin qullar arasında olan haqları Allah Teala müdaxilə eləmir. Zülm etmirsənsə, bil ki, qiyamət üçün Allah Teala səni məzlumla başda-başda buraxacaq. Elə güman edirsən ki, öz haqqını sənə halal eləyəcək o gün, vallahi eləməyəcək. O dəhşətli günü görəcək, hər kəsin həsənətlərə, savablara ehtiyacı olan bir gündür. İstəyir ki, mizan tərəzisi ağır gəlsin, səncə haqqını keçərsənə, xeyr, keçməyəcək. Ona görə hədisdə gəlir ki, Allah Rəsulu buyurur ki, dinar və dirhəmin fayda verməyəcəyi bir gündə, yəni o gün, yəni hər kəs halallaşsın bu gün.
Halallaş. O gün dinar, dirhem, nesil, necabet, var dövlət fayda verməyəcək. Heç kəs kesən deyil. Kime lazımdı o gündə dinar, dirhem? Nəyi fədal etsən də istəməyəcək. Deyil, heç kəs istəmirəm. Həsənətlərimi istəyirəm. Halallaşsın. Çünki bilirsiniz, hədisə gəlir ki, müflis kimdir bilirsiniz. Sahabələ deyir ki, dinar və dirhem olmayan. Allah Resulü deyir ki, müflis o kəsdir ki, dağlar boyda sahablarla gəlir, lakin heç bir şey əldə eləməyəcək. Nəyə görə? Zülm eləyib, onun qeybətini eləyib, buna nəmmamlıq eləyib, onu söyüb, bununla dalaşıb, vuruşur və s. Haqlar olduğuna görə məzluma savablarından gedəcək, haqlar qaldı sələ bitməyibsə, artıq onun məzlumun günahları zalimi yükləncə və beləcə cəhənnəm ona atılacaq, hədis-i şərifdə gəlir, bilirsiniz. Ona görə o gün heç kəs bir-birinin haqqını halal eləməyəcək. Ata-ana övladından qaçır, övlad atasından qaçacaq, kişi qadınından, qadın öz ərindən və belə uşaqlarından hamı qaçsa, kim o gün bir-birinin hayində olacaq ki, hələ gör məzlum olsa necə? Ona görə zülm etməkdən çəkinmək lazımdır, əziz qardaşlar. Məzlumun duasını dedi ki, Allah Subhanahu ve Teala qəbul eləyəcək. Hələ bu, Allahın dostlarından birisi olarsa, onda necə? Salih, övdiyə qullardan birisi olarsa, elm əhli olarsa, səncə keçər haqqından qiyamət günü. Və beləsə görə zülmə uğrasa, əlini qaldırsa, səncə necə olacaq həmin adamın aqibəti, zalimin aqibəti? Səd ibn Əbu Vaqqası hamımız tanıyırız, məşhur sahabələrdən biridir. Cənnətlə müjdələnmiş 10 kişidən birisidir. Bir hədisdə gəlir, Allah Rəsulü 10 nəfəri cənnətlə müjdələyir. Onlardan biri kim olur? Səd ibn Əbu Vaqqas. Ömər ibn Xattabın xilafəti zamanında bu adam, bu hörmətli sahabə Kufənin valisi olur. Bizim dildə deyilsə icra başçısı. Ondan şikayət gəlir Kufə əhlindən. Bəziləri şikayət edirlər ki, Səd ibn Əbu Vaqqas doğru düzgün namaz qıldırmır. Ömər ibn Xattab da xəlifədir, təbii ki. Yəni, rəiyyəti altında olanların şikayətinə baxacaq. Kimdən şikayət olunsa da belə, bu xəlifədir. Çağırıb soruşacaq, sahabi olsa da belə. Səd ibn Əbu Vaqqası çağırır və deyir ki, sənin haqqında şikayət edib. Namazları deyirlər ki, doğru düzgün qıldırmırsan. Deyir ki, yəni, bu bədəvlər mənə namaz qılmağa gedəcəklər. Yəni, bunu kibir babından demir. Yəni, deməsək ki, mən Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında olmuşam, arxasında namaz qılmışam. Namaz necə qılınır, mən onu bilirəm. İndi bu avamlar mənə namaz qılmağı mı öyrədəcək? Buyurur ki, mən işə namazını qıldırdığım zaman ilk iki sünnət, ilk iki rükətini uzadıram, sonraki rükətini isə qısa edirəm. Sünnə budur. Birinci, ikinci rükətlər uzun olar, sonuncu, üçüncü, dördüncü rükətlər qısa olar. Ömər ibn Xattab deyir ki, bizim sənin haqqında zənnimiz də budur. Tanıyır axı, bilir sahabədir kimdir. Səd ibn Əbu Vaqqas kimi sahabəni ümumiyyətlə tanıyır. Bilir, adildir və s. Cənnətlə müjdələnmiş birisidir, haqqını bilir, kim olduğunu bilir. Lakin şikayət gəlibsə, baxılmalıdır. Təbii ki, bu, adil xəlifənin sifətlərindəndir. Dayı demir ki, yox, nə danırsan, bu Səd ibn Əbu Vaqqasdır. Yox, yox, boş söhbətdir. Əlhəmdülillah, adildir. Madam şikayət var, gəlin çağıraq görə nə söhbətdir. Və Səd ibn Əbu Vaqqas da yanaşı bir nəfər də göndərir ki, Kufəyə gedin, soruşun məclislərdə Səd ibn Əbu Vaqqas haqqında. Hansı məclisə girirlər, hamısı tərifləyirlər ki, hörmətlidir və s. Namazı doğru düzgün qıldırır, bizə əziyyət vermir və s. Bir məntəqənin, bir məhlənin məscidindən də keçəndə bir qəbilənin deyək ki, onların arasından biri qalxıb deyir ki, madam ki, soruşursunuz, deyir ki, Səd ibn Əbu Vaqqas döyüşlərə çıxmaz, yəni ordunun başında döyüşə çıxmaz, qənimətlərə doğru düzgün bölməz və doğru hökum verməz. Üç dənə şikayəti var Səd ibn Əbu Vaqqasdan. Səd ibn Əbu Vaqqas deyir ki, madam ki, belədir, buna bəddu edir, deyir Allahım. Əgər sənin bu qulun yalan danışırsa, görsən birbaşa yalan deyib tam eləmədi. Bir də əgər yalan danışırsa, onun ömrünü uzun et. Ömrünü uzun et, onu kasıb et və fitnələrə məruz qoy. Bir müddət keçir, doğrudan deli olur, kasıblaşır. Ömrü uzanır, elə kasıblaşır, elə ömrü uzanır ki, deyir, yaşının çoxluğundan qaşları gözün üstünə düşürmüş. O qədər yəni yaşlaşıb. Və deyir, doğrudan fitnələrə məruz qalır. Yolda keçən qızlara göz qaş atardı, sataşardı, əl atardı. Təsəvvür, qoca kişidir, yaşlaşıb, qaşları gözünə düşür. O halda heç onun, yəni bu, olması hərəkətdir. Lakin Səd ibn Əbu Vaqqasın duası da düçar olub.
gözqaş atardı. Bir rivayətdə gəlir ki, Muxtar Əs-Səqafinin fitnəsində öldürülür. Muxtar Əs-Səqafi də Kufədə inqilab eləyir xəlifəyə qarşı. Sanki Hüseynin qisasını alır. Həmçinin vəhi gəldiyini iddia edir. Yəni fitnəkar birisi olur. Amma rafizlər onu çox sevirlər. Hər bir halda fitnəkarın birisi olur. Bir əsərdə gəlir ki, onun fitnəsində öldürülür. Hər dəfə ondan soruşanda ki, ey kişi, ey qoca, vəziyyət nətərdir, necəsən? Deyərdi ki, necə olacam, Sadın mübarək duasına düşər olmuşam. Görürsən, haqsızlıq elədi, zülm elədi. Məzlum da əlini qaldırıb dua elədi. Və aqibətini də görürüz. Bu dünyada rüsvayçılıq, qiyamət gündə Allah bir necə olacaq. Ona görə heç kəsə zülm etmək olmaz. O kişi özü tanınmaq üçün, eşitdirmək üçün görürsən, bax, belə elədi. Bəzi insanlar var. Özünü tanıtdırması üçün, eşitdirməsi üçün artist şəkildə qoyub onu da danışsınlar. İndi kimsə, elə insanlar var, Allahın qulları elmlə, abidliklə tanınır. Adam var, tanınmır, siz bu da şöhrət tapsın. Bunu da tanısınlar, desinlər filan kəs. Və bu cür özünü tanıtdırır. Görürsən, riyakarlıq, özünü eşitdirmək naminə qalxır Səid İbn Əbu Vaqqasa bu cür böhtan atır. Ona görə zülümdən qaçmaq lazımdır. Məzlumdur. Birdən əlini qaldırıb dua eləsə həlak olarsan. Başqa bir sahabə. Başqa bir sahabə Səid ibn Zeyd radiyallahu anhu. O da Peyğəmbər sallallahu aleyhi ve sellem zamanında bir hədisdə 10 nəfərdən birisidir cənnətlə müjdələnənlərdən. Bir qadın ona böhtan atır. Deyir ki, Səid ibn Zeyd mənim torpağıma göz dikib. Yaraşı torpaqları var. Deyir, mənim torpağımın bir hissəsini öz torpağına daxil eləyib. Gəlir Mərvan ibn Həkəmə şahid edir həmin qadın. Mərvan ibn Həkəm Əməvilərdən olur. Xəlifə olmamışdan qabaq Mədinənin valisi olur o da. O da Səid ibn Zeydi çağırır. Deyir, qadın səndən şikayət edir. Deyir ki, torpağına göz dikimsən, qəsb eləmsən. Deyir ki, mən necə onun torpağını qəsb edə bilərəm ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini eşitmişəm. Allah Rəsulu buyurur ki, kim başqasının torpağını qəsb edərsə, götürərsə, haqsız yerə, o torpaq belində qiyamətə qədər 7 qat yerin dibinə girər. Bu hədisi bilə-bilə mən heç onun torpağına göz dikərəm. Mərvan ibn Həkəm deyir ki, sənin bu sözün bizə kifayət eləyir, artıq səndən qəbul eləyirik. Lakin Səid ibn Zeyd yenə görsəz, dünya malında gözü olmayan bir şəxsiyyət olur. Torpağı kesir qadına. Amma bəddu eləyir. Deyir, Allahım, əgər bu qadın yalan danışırsa, onun gözünü kör et və yaşadığı yeri onun qəbri elə. Qadın da doğrudan bir müddət sonra kör olur. Mədinənin küçələrinin gəzində əli divarda tutab da gəzərdi. Və bir gün evinə dönəndə evindəki quyun sən düşür, ölür, elə qəbri də orada olur. Görürsən zülmün nəticəsini. Hələ bu dünyada olan rüsvayçılıqdır. Qiyamət ki, Allah bir nə olacaq? Ona görə zülm etməkdən qardaşlarım çəkinmək lazımdır. Heç kəsə zülm etmək olmaz. Qeybət eləmək olmaz, dəmmamlıq eləmək olmaz. Haqqına girmirsənsə zülmdür. Şərtdir vurub döyüb söyəsən. Haqqına girdinsə zülmdür. Və Allah Taala da heç kəsə qul haqlarını bağışlamır. Adildir, müdaxilə eləməyəcək qiyamət günü. Öz aralarında buraxacaq. Bir halda ki, buynuzsuz qoça görə buynuzlu qoçdan qisas alınacaq qiyamət günü. O ki, qaldı insanlar, qul haqları, ona görə gözəl qardaşım, heç kəsə zülm eləmə, heç kəsin haqqına girmə. Qeybət eləmək olmaz, nəmmamlıq eləmək olmaz, söymək, döymək, təhqir etmək olmaz, haqqına girmək olmaz. Haqqı nədirsə onu da vermək lazımdır. Çünki bu nizat yoldu, qurtuluşdu. Qiyamət günü heç kəs öz haqqını heç kəsə keçməyəcək. Ona görə o gün gəlməmişdən öncə qardaşlar, bu dünyada kimlərin haqqına girmişsə gərək halallıq alaq. Utanmaq, sıxılmaq lazım deyil. Gedib bilirsən, qardaşım, haqqıva girmişəm, haqqıva halal elə. Gez deyərsən, əlini qaldırıb dua eləyər, sonra necə olacaq? Zülmün də əksi nədir bilirsiniz? Adillikdir. Deməli, möminə yaraşan nədir? Adil olmaqdır. Mömin adil olmalıdır. Ədalətli olmalıdır. Hökümlərində, qərarlarında adil olmalıdır. İstər evində olsun, istər evdən kənar olsun, ailəsi ilə və ya başqaları ilə. Adil olmaq lazımdır. Allah Subhanahu wa Taala adil olan qullarını sevər. Wa aqsitu inna Allah yuhibbul muqsitin. Ədalətli olan Allah Taala ədalətli olanları sevir. Allahın sevgi və məhəbbətini qazanmaq istəyiriksə qardaşlarım, gərək adil olaq. Çünki Allah Taala özü adildir və peyğəmbər də həmişə adil olub.
Ve biz de geri adil olaq. Allah Teala öz qullarına birisi zulmü haram edir, lakin adilliyi əmr edir. İnna Allaha ya'muru bil adli vel ihsani ve itaidil qurba. Şübhəsiz ki Allah Teala adilliyi, yaxşılığı, qohumlara baxmağı əmr edir. Lakin bunun müqabilində nəyi haram edib Allah Teala? Pis işləri, fuhuş əməlləri, zülmü, azğınlığı haram edib. Ona görə mümin olan kəs gərək həmişə adil olsun. Bir ayədə Allah Teala buyurur ki: Ya eyyuhallazina amanu, ey iman gətirənlər, kunu qavvamina bil qisti şuhada lillah velau ala enfusikum au li validayn vel aqrabin. Ey iman gətirənlər, özünüzün, valideynlərinizin və yaxud da ki qohumlarınızın əleyhinə olsa da belə Allahın şahid olan qullarından, ədaləti qoruyan qullardan olun. Əleyhinə olsa da belə nə var onu deyəcəksən. Valideynlərinin əleyhinə olsa da belə haqqı deyəcəksən. Qohumlarının əleyhinə olsa da belə haqqı ilə hökm verəcəksən, adil olacaqsan. Əleyhinə olsa da belə. Çünki əgər adil bir şəkildə hökm verməsək, sonda Allah rüsva eləyəcək. Həm Allahın qulları gözündən düşəcəksən, həm də qiyamət ki Allahın yanında üzü qara olacaqsın. Və zülm etdiyin kəsinlə də aranda hökm oxunacaq. O da haqqını keçməyəcək. Bir hədisdə gəlir ki, Nu'man ibn Bəşir deyir ki, atam mənə bir torpaq payı verdi. Anam buna razı olmadı. Çünki başa qardaş bacılar da var. Yəni, əgər buna verirsənsə, o birilərinə də verir. Bu adillikdən sayılmır. Anası deyir ki, Allah Rəsuluna şahid olmayınca mən bunu qəbul edə bilmərəm. Get Allah Rəsulun yanına, qoy hökm versin. Nu'man ibn Bəşirin atası radiyallahu anhu gəlir ki, ey Allahın Rəsulu, oğluma belə bir pay vermiş. Amma Allah Rəsulu deyir ki, bütün övladlar var, o paydan vermisən. Deyir, yox. Deyir, Allahdan qorxun, övladlarımız arasında adil olun. Başqa bir rivayətdə gəlir ki, Allah Rəsulu həmən qıssə ilə bağlı. Deyir ki, mən ədalətsizliyə şahidlik eləmərəm. Olmaz. Ədalətsizliyə şahid olmaq olmaz. Əleyhinə olsa da belə haqq nədir onu deyəcəksən. Valideynlərinin əleyhinə də olsa haqqı deyəcəksən. Qohum əqrabanın əleyhinə olsa da belə haqqı mütləq deməlisən. Adil olan qulların Allah yanında olan fəziliyyətinə bax. Bir hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, qiyamət günü adil olan qullar Allahın sağında olacaqlar, onların nurdan minbərləri olacaq. Allaha yaxın qullar olacaqlar. Rəhmənin sağında olacaqlar. Nurdan minbərləri olacaq. Minbərlər üzərində olacaqlar. Nəyə görədir? Onlar o kəslərdir ki, hökmlərində, ailələrində və hökmranlığı altında olanlar arasında adil olublar. Adilliklə hökm veriblər. Demək, bura hamı aiddir. Ölkə başçısı da daxildir. Kişi evində rəhbərdir, o da daxildir buna. Hər kəs adil olmalıdır. Bir başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, qiyamət günü heç bir kölgənin olmadığı bir gündə 7 sinif insan var ki, Allahın kölgəsində kölgələnəcəklər. Bir rəvayət ki, ərşin kölgəsidir. Heç bir kölgə olmayacaq, hamı ərasat meydanında olacaq, bilirsiniz. Günəş yaxınlaşacaq, bir dənə kölgə olmayacaq. Lakin elə bir qrup insanlar olacaqlar ki, onlar ərşin kölgəsində kölgələnəcəklər. Onlardan birincisi kim gəlir? Hədis bilirsə, yadınızdadır. Kim? Adil imam. Adil imam. İbn Rəcəb hədisdə deyir ki, bu 7 sinifdən ən birincisi deyir, adil imam gəlir. Qiyamət günü Allahın yaxın qullardır. Adil imamlar. Nəyə görə? Çünki deyir, o öz şəhvətinə, tamahına, qəzəbinə güc gəldi. Hakimdir. Kim ona nə deyə bilər ki? İmama kim nə deyə bilər ki? Rəhbərə. Dövlət əlində, dövlətin mülkü, səltənət əlində. Nəfsini istədiyini eləyər, şəhvətlərinə tabi olar. Düzdürmü qardaş? Qəzəblənsə istədiyi kimi hökm verər. Kim nə deyə bilər ki ona? Heç kəs. Görürsən, öz nəfsinə qalib gəldi, şəhvətlərinə qalib gəldi.
səbr elədi. Qəzəbləndə səbr elədi, adil şəkildə hökm verdi hər bir şeydə. Deyir ki, dünya onu özünə çəkdi, lakin o dünyaya təslim olmadı. Dedi ki, mən Allahın dedi ki, mən aləmdən Rəbbim Allahdan qorxuram. İbn Rəcəb bu hədisin şərhində gətirir. Deyir, ona görə də belədir insanlar məxluqata ən faydalı insanlardır. Çünki adilliyinə hökm verir. Əgər adilliyinə hökm verilsə, həmin məmləkətdə yadda sal, həmişə əmnamanlıq olacaq. O məmləkətin xeyri, bərəkəti, əmnamanlığı uzun çəkər. Həmçinin həmin hakimin də hökmranlığı, hakimiyyəti uzun çəkəcək. Adilliyinə görə. Sələflərdən biri deyir ki, Əl-Əcraq Rahimahullah deyir ki, acizə zülmün niyyət eləmək kifayətdir ki, Allah Taala o imarətə, o məmləkətə naqisliyi salsın, bərəkəti qaldırsın. Adi zülmün niyyət eləmək. Vahb ibn-i Münabbih Rahimahullah deyir ki, əgər deyir, əmr sahibi adilliyi niyyət eləyərsə, adil olmaz deyir, niyyət eləyir ki, adil davranacaq, adil olacaq. Deyir, adilliyi niyyət eləyərsə, Allah o məmləkətin əhlinə, hətta bazarlarına və ərzaqlarına bərəkət daxil eləyər. Amma deyir, əgər zülmün niyyət eləyərsə, hələ eləməyib, amma zülm eləmək istəyir. Deyir, Allah Taala o məmləkətin əhlinə də, bazarlarına da, ərzaqlarına da naqisliyi daxil eləyər. Xeyir bərəkət qalxar. Ona görə insan adil olmağa həmişə niyyət eləməlidir. Adil olmağa çalışmaq lazımdır. Adillik məmləkətə xeyir bərəkət gətirər. Əminamallıq gətirər, nəfslərə rahatlıq gətirər. Əgər adil hökm versən, sənin nəfsin, qəlbin çox rahat olacaq, mütməin olasan. Bilirsən ki, adilliyin hökm vermişsən, nə var odur. Qiyamət günü heç kəs sənin yaxandan tutu deməyəcək ki, sən adillik eləmədin, haqqıma girdin. Nəfs rahatdır yoxsa yox, heç kimin sənin üzərində bir haqqı yoxdur. Niyə adilliyin hökm vermişsən? Əksi olar, zülmlə hökm versə, ömrü boyu deyəcək ki, mən səhv hökm verdim. Mənim halım nə olacaq? Həmişə təşviş içində olacaq onun qəlbi. Narahat olacaq. Çünki bilir ki, adilliyinə hökm verməyib. Ona görə bir hədisə gəlir ki, üç qazidən ikisi cəhənnəm odundadır. Üç qazidən ikisi cəhənnəm odundadır. Nəyə görə? Adilliyinə hökm vermədiklərinə görə. Dostumdur, qohum, əqrabamdır, ki, onun xeyrinə bir dənə hökm verim. Ona görə çox insanlar var ki, hörmətli, fəzilət sahibi olan insanlar olublar ki, qazi olmaqdan qaçıblar, heç vaxt qazi olmaq istəməyiblər. Məsuliyyətli bir işdir, sən qullar arasında hökm verirsən. Nəfsə uyarsan, qohum əqrabamdır, buna uyarsan, dünya malına, mənfəətinə uyarsan, adil hökm vermərsən, qiyamət günü cəhənnəm odudur. Nə qədər insanlar var ki, bax, qazi olmaqdan qaçıblar. İstəyir sələfdən ta indi indiyənə qədər. Qazi olmaq istəmirlər, insanlar arasında hökm vermək istəmirlər. Deyilər ki, məsuliyyətdir, çəkdim durum qıradım, mən o məsuliyyətin altına girmək istəmirəm. Çünki bilir ki, üçündən ikisi cəhənnəm odudur. Ona görə gözəl qardaşlarım, gərək insan həmişə adil olsun. Adillik dediyim ki, həmişə xeyri bərəkət gətirər. Məmləkətdə əminəmançılıq olar. Məmləkətin fərdləri arasında həmişə əminəmançılıq olar. Aralarında dürüstlük olar. Həmişə xeyri bərəkət olar o məmləkətdə, əhlində. Və dediyim kimi xeyri gətirər. Əli ibn Əbi Talib radiyallahu xəlifə olduğu zaman bir gün dəvəsinin belindən və ya mininin belindən qalxanı düşür. Bir yahudi tapır. Gələ görür ki, qalxanı filan yahudidədir. Deyir, ey yahudi, bu qalxan mənimdir, mənim miniyimdən düşüb. Yahudi deyir ki, mənimdir. Mənim əlimdədir, mənimdir. Sən olsa səndə olar da, mənim əlimdəsə də məlim mənimdir. Vermir, qalxanı qaytarmır. Deyir ki, gedə qazin yanına, yahudi deyir. Bu adam ki, deyir, belədir. Demirsən, səndir, gedə qazin yanına. Qazi aramızda hökm versin. Gəlirlər müminlərin qazisinin yanına. O da digər bir başqa sahabələrdən biri olur, səhv etmirəmsə. Deyirlər ki, ey Əli, o deyir ki, ey müminlərin əmiri, eşidirəm səni. Əli ibn Əbi Talib deyir ki, indi qazinin yanında mühakimə gedir. Deyir ki, mənim qalxanım minimdən düşüb. Bu da tapıb, bu yahudə tapıb qalxanımı. İndi istəyirəm, vermir. O da deyir ki, mənim əlimdəsə deməli mənimdir. Niyə verməli? Mənimdir. Nisbat eləməlisən axı sənindir. Qazi deyir ki, ey müminlər əmri, sənin şahidlərin var. Deyilirsən, sən şahid gətirməlisən. Şahidlərin var ki, bu qalxan sənindir. Deyir ki, biri mənim mövlam. Mövla da ki, azad etdiyi qula deyilir. İkinci dəfə oğlum Həsən.
Qazi dedi ki, ey möminlərin əmiri, mövlan başa düşdük. Onun şahidliyini qəbul eləyir. Lakin oğlunun Həsənin şahidliyi qəbul olunmur. Çünki oğlunun atanın lehinə olan şahidlik qəbul olunmur. İndi qohumla əlaqəsi var. Deyir ki, atamın da, hə, qaytarın onu, qutarı get. Deyir, yox. Birincini qəbul edir, ikinci şahidini qəbul eləmirik. Əli ibn Əbi Talib deyir ki, radiyallahu anhu deyir ki, anan səni bitirsin. Ərəblərdə belə bir dua var, belə deyim var. Sən məgər eşitməmsən ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, Həsən və Hüseyin cənnət cavanların seyididir. Dürəyə müminə əmri, bu hədisi eşitmişəm. Lakin oğlun atıya olan şahidliyi keçmir. Şəriət qadəsi var, qanun var. Əli radiyallahu anhu hökmə təslim olur. Artıq qazi hökm verir. Təsəvvür elə. Dövlət başçısı gəlir qazinin yanında mühakimə olunur Yahudi ilə. İndiki zamanda bunu təsəvvür edə bilərsən. Hakim rəhbər adamını göndərdə gedir mən qalxamını gətirim qutardı getdi söhbət bitdi. Amma adilliyə bax. Ölkənin xəlifəsi olsa da, o qazi də möminlərin qazisi olsa da ölkədə adilliyə hökm verirlər şəriət qaydası ilə. Nə var odur? Bunu görən Yahudi bu mənzərəni görür. Deyir ki, ey möminlərin əmri. Baxır mənzərəyə təəccüblənir. Deyir ki, möminlərin əmri gəldi qazilərinin yanına, möminlərin qazisinin yanına və mühakimə olunduq. Və deyir, o hakim, qazinin o hökmünə deyir, təslim oldu, tabi oldu. Sən düz danışdın, ey möminlərin əmri. Bu qalxan sənin qalxanındır. Mən də şahidi gedirəm ki, Allahdan başqa haqqı məbud yoxdur, Muhammed onun Rəsulova quludur. İslamı qəbul edir. Niyə? Adilliyi görür İslamda. Özlərində bu adilliyi görməyib. Çünki Yahudilər həmişə Tövratı dəyişiblər, həmişə varlı gələndə pul alıb, rüşvət alıb, hökmü tətbiq eləməyiblər. Kasıb gələndə isə şəriət əhkamlarını kasıbın üstündə tətbiq eləyiblər, hədləri və s. Valiyə gələndə qolu kəsilməz, əgər oğurluq eləyibsə, kasıba gələndə isə qolu kəsilərdir. Bunu öz qövmündə görür, bu Yahudilərdə bu xisləti görür. Möminlərdə olan İslamda olan adilliyi görəndən sonra İslamı qəbul eləyir. Bax, adillik gör, hara gəlib çıxardı. Bir kəsin İslamı qəbul etməsinə. Deməli, adillik Allah qorxsa daha yaxındır. Ona görə Allah Təala öz kitabında deyir ki, وَلَا يَجْرِمَنَّكُمْ شَنَانْ قَوْمٍ عَلَى أَنْ لَا تَعْدِلُوا اِعْدِلُهُ اَقْرَبُ لِلتَّقْوَى Allah Təala buyurur ki, möminlərə, bir qövmə qarşı olan düşmənçiliyiniz sizi ədalətsizliyə sövq eləməsin, adil olun, adillik təqvaya daha yaxındır. Nə olar kafir olanda? Adilliklə hökm verilməlidir. Bu ayə kimlər haqqında nazil olub? Kafirlər haqqında. Yəni, kafirlə düşmənçin olsa da belə, adil ol. Çünki bu təqvaya daha yaxındır. O ki, qaldı, bax, indi müsəlman arasında necə olmalıdır? İbn Teymiyyə deyir ki, bu ayə deyir, kafirlər haqqında gəlib. Gör, indi müsəlman arasında necə olmalıdır? Çünki müsəlman arası gələk, həmişə adil olsun, xüsusən müsəlmanlarla. Zülm eləmək olmaz, adil olmaq lazımdır. Kimin haqqına girmək olmaz. Və adillik həmişə xeyri gətirir. Görürsən, bir dənə adilliyin səbəbi ilə, xəlifə ilə gəldi mühakimə olundu qazinin yanında, haqqı gördü, ədaləti gördü, İslamı qəbul elədi. Və biz də əgər adil olaraqsa, nə qədər xeyirlər əldə eləyərik, qardaşlar. Vallahi adillik həmişə xeyri gətirir, dürüstlük həmişə xeyri gətirir. Başın uca olar, heç kəsin yanında naqis olmazsan, baş aşıq olmazsan. Çünki adilliklə hökm vermirsən. İstər ailəndə, istər iş yerində, fərq etməz. Rəhbər ölkəsində gərək adil olsun, məmləkətində əhli ilə, sakinləri ilə. Kişi gərək evində öz ailəsi ilə adil olsun, övladlarına qarşı, xanımına qarşı. Müdür işində, işçilərinə qarşı gərək adil olsun, adil davransın. Hər kəs, müəllim sinifdə, məktəbdə gərək tələbələr adil olsun. Qonşunun oğludur, qardaşın oğlu deyib 5 yazır. O birisi yad birisidir, 4-3 yazsa adilsiz deyilib. Zülm eləmiş sayılır. Allahın hökmü ilə hökm vermədi. Qiyamət günü rüsvayçılıqdır. Ona görə əziz qardaşlarım, bu qısa bir məclisdə istədim, belə bir qısa xatırlatma edeyim ki, hər birimizin faydalı olsun. Əsas odur ki, qardaşlarım, ibrət alaq. Danışılan mövzu 1 saatdə çəkə bilər, 2 saatdə 10 dəqiqədə. Bakı, ibrət nədədir? İbrət o ki, gözəl qardaşlarım, oradan biz fayda götürək. Əgər bu dərslərdən, bu möizələrdən fayda götürmürüksə, qardaşlar, bu bizim əleyhimiz olacaq qiyamət gün. Bugün eşidirsən ki, dərsdə eşitdin ki, zülüm etmək olmaz. Buradan çıxıb kimisə zülüm eləsən, deməli, faydalanmamısan. Ya dərsdə yatmısan, ya qafil olmusan,
qəlbin başqa şeylə bağlanıb, ya da zülm etmək sənin xislətə oturub artıq, qəlbdə oturub. Əgər dərslərdən faydalanmırsa, qardaşlarım, özümüzü qınamalıyıq vallahi. Mən niyə bu dərsdən çıxandan sonra faydalanmadım? Eşitdim ki, Allahdan qorxmaq lazım, getdim, günahları meyl elədim. Deməli, faydalanmamışam, qulaq asmamışam. Qəlb hələ də başqa şeylərlə məşğuldur. Əgər zülm edirəmsə, deməli, dərsdən faydalanmamışam. Ayə hədislər mənə təsir eləmədi. Məzlumların başdan gələn qissə, danışdığımız bu qissələr mənə təsir eləmədi. Deməli, qəlb qaralıb. Artıq bu qəlbi nə etməyə lazımdır, gözəl qardaşlar? İslah eləməyə, müalicə eləməyə lazımdır. Ona görə, əgər biz xeyirlərdən məhrum olmuş olsa, gözəl qardaşlar, özümüzdən başqa kəsi qınamayaq. Faydalana bilmiriksə, salih əməl edə bilmiriksə, deməli, günah kimdədir? Birinci növbədə özümüzdədir. Özümüzü qınamalıyıq. Özümüzü düzəltməliyik. Belə gözəl qardaşlar, Allah təala sizlərə bərəkət versin. Allah subhanahu wa ta'ala bütün xeyirləri sizin üçün bəxş eləsin. Allah təala harda olursa onu sizlər mübarək insanlardan etsin. Və həmişə adil olun qardaşlarım. Və sahabələr də Peyğəmbər sallallahu aleyhi ve selləmə bunun üzərində beyət ediblər. Necə sahabələrdən biri gəlir, səhv etmirəmsə, Ubad ibn Samit odur, radiyallahu anh, deyir ki, biz Peyğəmbər sallallahu aleyhi ve selləmə bu şeylər üzərində beyət elədik. Onlardan biri də oydu ki, harda olursa olaq, adil olan şeyi deyəcək, söyləyəcək. Və Allah üçün heç kəsin qınağımdan da qorxmayacaq. O nə deyirlər desinlər. Mən adil olacam. Adil olanı deyəcəm, adilliyi söyləyəcəm. Harda olurlarmsa olum. Kim nə olursa olsun. Qohumun olsun, dostun olsun. Fərq etməz. Düşmənin olsun, adil olacaqsan. Əleyhivə olsa da belə adillə hökum verəcəksən. Əks halda bu dünyada rüsvayçılıqdır. Qiyamət günü ondan da betər. Allah qorusun. Allah təala bizi adil qullardan etsin. Allah təala bizi xeyirli, bərəkətli insanlardan etsin. Subhanakallahumma bihamdik əşhədu an la ilaha illə ənt əstəğfirukə və ətubu ilik. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyirə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.